Binə qəsəbə stadionunda Baku Sporting və Dinamo kollektivləri qarşı-qarşıya gəliblər. Görüşə yaxşı başlayan birincilər 10-cu dəqiqədə hesabı açıblar. Real Nəcəfov fərqlənən futbolçu olub. Olub. 24-cü dəqiqədə dublunu rəsmiləşdirən Nəcəfov komandasının üstünlüyünü 2 topa çatdırıb. Ruhdan düşməyən Dinamolar statskonu bərpa etməyi bacarıblar. Əvvəlcə 33-cü dəqiqədə Vali Seydov, 5 dəqiqə sonra isə Tərlan Veysəlli adlarını tabloya yazdırıblar. İkinci seyircilərlə başlayan Baku Sporting 3 dəqiqə sonra rəqib qapısını yol tapıb. Cömert Baxşəliyev komandasının yenidən hesabda ələ çıxaran qolun müəllifi olub. Əsas vaxtın bitməsinə 1 dəqiqə qalmış səhnəyə çıxan Real Nəcəfov özünün 3-cü, komandasının 4-cü qolunu vurub. Bununla da qarşılaşmadan 4-2 qalib ayrılan Baku Sporting mövsümün yekunlaşmasında bir tur qalmış çempionluğunu rəsmiləşdirib. Qalib kollektivin çalışdırıcısı Elvan Sultanov oyun və mövsümlə bağlı fikirlərini isə Sportla bölüşüb. Biraz çətin oldu. Biz faktiki həll eləmişdik çempionatı. Bizə bir xal lazım idi. Amma istəyirdik udaq. İstəyirdik udaq. Rəqib komandada pis oynamadı. Amma çempion həmişə çempiondur. Çempion həmişə udur. Qeyd edək ki, çempion Baku Sportingin aktivində 61 xal var. Ondan 5 xal geri qalan Füzuli 2-ci, 55 xal toplayan Cəbrayıl isə 3-cü pillədə qərarlaşıb. Çempionata mayın 21-də yekun vurulacaq.